Salam, kanal 13 efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dekabrın 27-sində Azərbaycanın Xocavənd rayonu ərazisində silahlı erməni dəstəsi ilə Azərbaycan ordusunun bölmələri arasında yaranan insident nəticəsində 7 nəfər həlak olub. Azərbaycan Müdafiə Nazirliyinin məlumatında deyilir ki, Xocavənd rayonunun Ağdam kəndi istiqamətində qanunsuz erməni silahlı qrupu və ya ərazidə qalmış Ermənistan silahlı qüvvələrinin qalıqlarından ibarət 6 nəfərlik dəstə Azərbaycan ordusunun bölmələrinə hücum edib. Nəticədə bir nəfər hərbi qulluqçumuz Əsgər Elmir Qəmbərov şəhid olub, Əsgər Emin Əliyev isə yaralanıb. İlkin tibbi yardım göstərildikdən sonra yaralı hərbi qulluqçumuz tibb müəssisəsinə təxliyə edilib, həyatı üçün heç bir təhlükə yoxdur. Görülən tədbirlər nəticəsində qanunsuz erməni hərbi dəstəsinin 600 üzvü məhv edilib. Bu kimi hal təkrarlanarsa, Azərbaycan ordusu tərəfindən qəti tədbirlər görüləcək deyə Müdafiə Nazirliyi xəbərdarlıq edib. Ermənistan Müdafiə Nazirliyi isə bildirib ki, Ermənistan ordusunun hərbiçiləri həmin ərazidə hər hansı bir əməliyyatda iştirak etməyib. Arsaq Müdafiə Ordusunun birlikləri ilə əlaqəli hər hansı hadisə isə qeydə alınmayıb. Öz növbəsində Hadrutun keçmiş meri Vahan Savadyan ehtimal edir ki, ərazidə Qarabağ Müdafiə Ordusunun hərbiçiləri qala bilər. Xatırladaq ki, həmin ərazidə bundan öncə də silahlı insident baş vermişdi. Azərbaycan və Ermənistan silahlı qüvvələri arasında hərbi əməliyyatlar sentyabrın 27-sində başlayıb. Azərbaycan ordusu noyabrın 10-una dək beynəlxalq tanınmış sərhədləri daxilində 300-dən çox yaşayış məntəqəsini, o cümlədən 5 rayonunu, həmçinin Şuşa şəhərini işğaldan azad edib. Bugün parlamentin plenar iclasında çıxış edən deputat Siyavuş Novruzov deyib ki, Qarabağda müəyyən təxribatlar baş verir və tez bir zamanda yerli əhali ora köçürülməlidir. Onun sözlərinə görə əhali orada məskunlaşanda təxribatlar olmayacaq. Stat, biz təkcə sülhməramlara arxayın olmamalıyıq. Biz Azərbaycan ordusuna arxayın olmalıyıq. Ona görə də insanlarımızı tez zamanda ora yerləşdirməliyik. Digər rayonlardakı problemləri bir il gec də həll etmək olar əsas diqqəti Qarabağa yönəltmək lazımdır. Orada vakum yaradılmalıdır. Statın sonu. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Radio-Televiziya Yayımı və Efek Rabitəsi İstehsalat Birliyi işğaldan azad olunan ərazilərdə teleradio yayımını bərpa edəcək. Nazirlikdən verilən məlumata görə qurumun mütəxəssisləri işğaldan azad olunmuş ərazilərdə radio və televiziya yayımı xidmətlərinin qısa müddətdə tam bərpa olunması məqsədi ilə Xocavənd rayonunun Hadrut qəsəbəsində və Şuşa şəhərində işlər aparırlar. Qeyd edək ki, Şuşa şəhərində və Xocavənd rayonunun Hadrut qəsəbəsində yerləşən mövcud radio-televiziya yayım stansiyasının texniki binası və stansiyadakı avadanlıqlar ermənilər tərəfindən tam dağıdılıb, bəziləri isə demontaj olunaraq aparılıb, istismara yararsız vəziyyətə salınıb. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi əməkdaşlarının hazırladığı tədbirlər planı uyğun olaraq işğaldan azad olunan rayonlarda radio-televiziya yayımının qısa müddətdə bərpa olunması məqsədi ilə hazırlıq görülür. Belə ki, ilkin olaraq Şuşa və Xocavənd rayonunun Hadrut radio-televiziya yayım stansiyasının işinin bərpa edilməsi məqsədi ilə mövcud daxil imkan və ehtiyatlardan istifadə olunacaq. Texniki hazırlıq işləri başa çatdırılıb. Şuşa və Hadrut radio-televiziya yayım stansiyası elektrik enerjisi ilə tam təmin olunduqdan sonra yayıma başlanılacaq. Nəticədə Hadrut və Şuşa radio-televiziya yayım stansiyasından yayımlanacaq ölkənin bütün telekanalları və bir xarici kanal, eləcə də radio proqramları Xocavənd, Cəbrayıl, Füzuli, Zəngilan rayonları və Şuşa, Xankəndi, Qubadlı, Xocalı, Əsgəran, Ağdam rayonları, eləcə də ətraf yaşayış məntəqələrini əhatə edəcək. İkinci Qarabağ müharibəsində həlak olan hərbiçilərin ipoteka kreditləri tam olaraq bağlanılıb. Söhbət ipoteka və kredit zəmanət fondunun zəmanətlə verilmiş kreditlərindən gedir. Qurumun verdiyi məlumata görə Müdafiə Nazirliyindən fonda 68 şəhidin siyahısı daxil olub. Onların kredit öhdəlikləri üzrə qalıb məbləğ isə 3,3 milyon manat olub.
Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Türkiyə-Rusiya Ortaq Strateji Planlaşdırma Qrupunun 8-ci iclasında iştirak etmək üçün dekabrın 29-unda Rusiyaya səfər edəcək. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyi məlumat yayıb. Soçidə keçiriləcək toplantıya Çavuşoğlu və Rusiyalı həmkarı Sergey Lavrov rəhbərlik edəcək. İki ölkə arasındakı münasibətlərin regional və beynəlxalq inkişafı ilə əlaqədar hərtərəfli fikir mübadiləsi aparılacaq. Görüşün sonunda Rusiya və Türkiyə Xarici İşlər Nazirləri arasında 2021-2022-ci il tarixləri üçün məsləhətləşmə planı imzalanacaq. Dekabrın 27-sində Türk Hava Yollarının Bakı ilə İstanbul arasında Ermənistanın hava məkanından faktiki tarix uçuşu baş tutub. İlkin məlumatlara görə Yerevan bu cür uçuşlar üçün hava sahəsini açmaq məcburiyyətində qalıb. Rəsmi şərhlərin olmamasına baxmayaraq, mütəxəssislər Azərbaycan və Türkiyənin Ermənistana ölkənin hava sahəsindən mülki uçuşlara icazə verilmədiyi təqdirdə Rusiya təyyarələrinin də Qarabağ və Ermənistana uçuşlar həyata keçirmək üçün hava məkanından istifadə etməsinə icazə verilməyəcəyinə bir mənalı şəkildə eyham vurduğunu ehtimal edirlər. Aviopro agentliyi bildirir ki, açıq qarşıdurma səbəbindən Ermənistan, Azərbaycan və Türkiyənin mülki təyyarələrini hava məkanına buraxmırdı. Lakin çox güman ki, yaxın gələcəkdə bu cür uçuşlar adi hala çevriləcək. Çünki əks təqdirdə Rusiyadan humanitar və hərbi yardımlar İranın hava məkanından keçməklə çatdırılacaq və bu çox ciddi bir səbəbdir. Ölkə üzrə COVID-19-a yoluxma statistikası açıqlanıb, belə ki, ən çox yoluxma sayı Bakı şəhərinin payına düşür 52%. Abşeron rayonunda isə 12,8%, Gəncə Qazax bölgəsində 8,3%, Quba Xaçmaz zonasında 3,1%, Lənkəranda 2,9%, Şəki Zaqatala bölgəsində 3,1%, Yuxarı Qarabağda isə 1,4%-dir. Naxçıvanda yoluxma 0,5%, ölkə xarici yoluxma isə 0,4% təşkil edir. Bakının rayonları üzrə hazırda ən yüksək yoluxma isə Binəqədi rayonunun payına düşür 15%. Xətai rayonunda 13%, Yasamal rayonunda 12,2%, Sabunçu rayonunda 10,7%, Nəsimi rayonunda 7,9%, Suraxanıda 8,2%, Nərimanovda 8,2%, Nizamidə 7%, Xəzərdə 6,8%, Qaradağda 5,4%, Səbaildə 5%, Pirallahda 0,5% təşkil edir. Bu arada Azərbaycana gətiriləcək koronavirus vaksinlərindən vergi tutulmayacaq. Məlumata görə bu, Milli Məclisin bugün keçirilən iclasında birinci oxunuşda müzakirəyə çıxarıldı. Vergi məcəlləsinə təklif edilən dəyişiklikdə əksini tapıb. Dəyişikliyə əsasən müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın təsdiq edici sənəd əsasında yeni növ koronavirus infeksiyasına qarşı vaksinlərin və həmin vaksinlər üçün nəzərdə tutulmuş şprislərin idxalından 2021-ci il yanvarın 1-dən 2 il müddətinə əlavə dəyər vergisi tutulmayacaq. Qanun layihəsinə təklif edilən digər dəyişikliklə müvafiq icra hakimiyyəti orqanı müəyyən etdiyi orqanın təsdiq edici sənədi əsasında iri neft emalı zavodlarının yenidən qurulması layihələri çərçivəsində avadanlıqların və iri materialların idxalından 2021-ci il yanvarın 1-dən 2 il müddətinə əlavə dəyər vergisi tutulmayacaq qanun layihəsi səsə qoyularaq birinci oxunuşda qəbul edilib. Bakı şəhəri 187 sayılı tam orta məktəbin direktoru Nailə Məmmədova istifa verib. Bu barədə direktorun qardaşı Rasim Məmmədov məlumat verib. O deyib ki, Nailə Məmmədova direktor vəzifəsindən azad olunması üçün Təhsil Nazirliyinə ərizə yazıb. Xatırladaq ki, Nailə Məmmədova bir neçə gün bundan əvvəl karantin qaydalarına əməl etməyərək təntənəli şəkildə özünə ad günü keçirmişdi. Ermənistanda müxalifətçi deputat döyülüb. Məlumata görə, İrəvanda naməlum şəxs Ermənistan Milli Konqresinin parlament fraksiyasının katibi Aram Manukyana hücum edib və onu yumruqlamağa başlayıb. Hadisə deputatın evinin yaxınlığında baş verib, deputatı döyən şəxs dərhal hadisə yerindən uzaqlaşıb, polis əməkdaşları ərazidə yoxlamalar aparırlar.
Barnes dənizində Onega balıqçı gəmisi batıb, göyərtədə olan 19 nəfərdən cəmi ikisinin həyatını xilas etmək mümkün olub, qalanları isə hadisə nəticəsində həyatını itirib. Məlumatı Rusiya Federasiyasının Fövqəladə Hallar Nazirliyi yayıb. Hadisə Arxangelsk əyalətinin Yeni Torpaq arxipelaqı yaxınlığında baş verib. İlkin məlumata görə Onega buzlaşma səbəbindən batıb. Buzla örtülü gəmi fırtına zamanı dərhal batıb və buzlu sudan qurtuluş üçün demək olar ki, heç bir şans qalmayıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.